Evlerimizi tablolarla beziri, Allah'ın da erşi bu sözlerle bezenip, İnnel Hüseyin misbahul huda ve sefinetun neca. Hakikaten Hüseyin hidayet çırağı ve nicat gemisidir. Hidayet tapmak isteyenler bu çırağa tərəf gəlsin. Nicat tapmak isteyenler bu gəmi vasitəsilə nicat tapır. Qiyamətə qədər bu belə olacaq. Qiyamətə qədər insanlar bu çırağın ətrafına toplaşacaq. Heç zaman boş qalmayacaq. Heç zaman insanlar böyük bir eşqlə Hüseyni sevəcək. Hüseyinin məramını yaşadacaq. Hüseyinin məramı isə ümum bəşəridir. İmam Hüseyin əleyhissalam ümum bəşəri dəyərlər uğrunda fəda oldu. İmam Hüseyin əleyhissalam milli dəyərlər, hansısa bir millətin dəyərləri uğrunda, hətta bir dini dəyərlərin də fövqündə, insani dəyərlər, insanlıq uğrunda canını fəda elədi. Və bunların heç bir şuar deyil, heç biri sadəcə oxumaq lazımdır.